Aşağıdakı fikirlər hansı səyyah haqqındadır? Qədim dövr gəmisi düzəldirək, sakit okeanda bir çox adalara üzərək gedib çatmışdır. Hansı ki, bu gəminin adı Kontiki, yəni qədim dövr gəmisi adlanırdı. Qobusda Məsqanda və qayalar üzərində çəkilmiş gəmi təsvirlərinin oxşarlıqlarını da müəyyən etmişdir və bu şəxs bir neçə dəfə Azərbaycan ərazisində olmuşdur. Həmin bu şəxs Tur Heyerdaldır. Doğru cavab B bəndi.